kişisine aid olmalıdır. Antonim. Mənadla bir-birinin əksi olan sözlərə antonimlər deyilir və mütləq şəkildə eyni nitq kisəsinə aid olur. Məsələn, deyirəm ki, qaçmaq. Qaçmaq sözünün sinonimi yürüməkdirsə, antonimi də dayanmaqdır. Dayanmaq. Və yaxud da, məsələn, başqa bir nümunə götürək. Deyirəm ki, gec, tez. Gec sözünün antonimi nədir? Tez sözüdür. Bəs, mənim, məsələn, nümunə yazıram. Bu nümunəyə bir dənə fikir verək. Deyirəm ki, çox uşaq, az danışır. Burada, məlim, antonimlik var mı sizcə? Antonimlik var mı çoxla az? Çox az, bəli. Yox, məlim, burada antonim deyil. Niyə? Çünki... Bəli. Bəli, məlim. Çox uşaq az danışır. Burada çox sözü sayıdır, məlim. Az sözü hərəkətə aid olduğuna görə miqdar zərfidir. Deməli, fərqli nitqisəsidir. Bu, antonim deyil, sayılmır bu. Amma deyirəm ki, çox bilib az danışmaq. Burada olacaq. Niyə? Hər ikisi də. Burada hər ikisi də zərf. Hərəkətə aid zərfdir. Zərfdir. Hər ikisi də zərf olur. Deməli, nədir burada? Hər ikisi də hərəkətə aid olan miqdar zərfidir. Bunlar antonim götürəcəyik. Və yaxud da başqa bir nümunələrə baxaq. Deyirəm ki, səndən əvvəl gəlmişəm. Sən isə sonra gedəcəksən. Gedərsən. Burada müəllim, burada. Deməli nəyə baxaq? Burada səndən əvvəl gəlmişdim. Əvvəl sözü səndən sözünə artırılmış qoşmadır. Qoşma. Bir də var ki, sən isə sonra gedərsən. Müstəqil şəkildə işlənmiş zərfdir. Əvvəl və sonra sözü kənarda ya qoşma olaraq hər iki mənatayı, ya da hər iki mənatayı zərf olaraq antonim ola bilər. Amma burada antonim deyil. Niyə? Çünki biri qoşmadır, biri zərfdir. Eyni nitqisəsinə aid deyildir. Aydındır, müəllim? Ona görə də biz bunu götürə bilmərik. Amma mən desəm ki, səndən əvvəl gəlmişəm. Sən isə məndən sonra gedərsən. Məsələn, yazıram. Sən məndən sonra. Burada deyəndə. Burada artıq sonra sözü zərf yox. Çünki çıxışlı qalı sözü artırılıbdır. Baxın, çıxışlı qal. Burada da olacaq qoşma. Bəli, burada antonim olacaq. Çünki nədir? Əvvəl və sonra sözlər. Burada hər ikisi də bəli, qoşmadır. Və yaxud da deyirik, əvvəl fikirək, sonra danış. Burada hər ikisi də zaman zərfidir və olacaq antonim. Belə. Yaxşı, bəs biz nələri antonim götürə bilmərik? İki cürə qaydası var. Bir, inkarlıq şəkilçisi ilə düzələnlər. Məsələn, gəlmək, gəlməmək. Baxın, müəllim, gəlmək. Gəl sözün kökü, inkarlıq, mək qrammatik. Burada antonimlik, mək. Antonimlik yoxdur. Niyə? İnkarlıq şəkilçisi ilə antonimlik yaratmaq olmaz. Oxumaq, oxumamaq, bilmək, bilməmək, getmək, getməmək. Yəni, bunlar antonimlik yaratmır. İkincisi də, müəllim, şəkilçilər vasitəsilə, yəni köklərə eyni olan sözlər, amma şəkilçilər vasitəsilə, belə deyək də, yaranan sözlər antonimlik sayılmır. Məsələn, vəfalı, vəfasız. Bu antonim deyil. Niyə? Lısız. Şəkilçi öz antonim ola bilər, amma kökləri eyni olduğuna görə biz bunu antonim götürmürük. Bir vəfa, vəfalı. Yenə antonim deyil. Niyə? Bir vəfa bilirik ki, vəfasız deməkdir. Vəfalı da vəfası olan deməkdir. Biz bunu antonim götürəcəkmi? Yox. Niyə? Çünki bir vəfa ilə vəfasız sözü
bir vəfa ilə, daha doğrusu vəfalı sözü kökləri vəfa sözündən yaranıbdır. Ona görə biz bunu antonim götürə bilmərik. Aydındır müəllim, iki cürə qaydası var. Bir şəkilçilər vasitəsilə, bir də inkarlıq şəkilçisi ilə vasitəsilə yarananlar antonimlik hesab olunmur. Sonra müəllim biz bilməliyik frazeoloji birləşmələri. Frazeoloji. Birləşmələr. Frazeoloji birləşmələr dildə hazır şəkildə olur. Hazır. Sabit birləşmələrdir. Sabit birləşmələrdir. Məcazi mənada olur. Məcazi mənada olur. Daha sonra əsas və aslı tərəfləri olmur. Olmur. Daha sonra omonimi, sinonimi, antonimi mövcuddur. Amma bir şərti var. Omonimi, sinonimi, antonimi olur. Amma bir şərtlə ki, müəllim, frazeoloji birləşmənin omonimi də frazeoloji birləşmə olmalıdır. Sinonimi də, antonimi də frazeoloji birləşmə olmalıdır. Quruluşca sadə cümlə üzvü hesab olunur. Cümlə üzvü hesab olunur. Feili xəbər götürülür. 7-ci feili xəbər götürülür. Feili xəbər götürülür. Daha sonra müəllim, frazeoloji birləşmələrlə bağlı indi nümunələr, bir də qarşılıqları mövcuddur. 8-ci qayda qarşılığı mövcuddur. İndi nümunələr əsasında izah edək bunları biz. Nümunələr əsasında izah edək. Bir dəqiqə silim. Baxın müəllim, biz deyirik ki, məsələn, dilotu yemək. Dilotu yemək. Bir də var ki, müəllim, şirin söhbət. Şirin söhbət ifadəsi və dilotu yemək ifadəsi var. Müəllim, hər ikisi də məcazi mənadadır, elə deyilmi? Məcazi mənadadır. Amma, müəllim, biri frazeoloji birləşmə sabit, digəri sərbəst birləşmədir. Niyə sərbəst? Baxın, müəllim, sual verəm. Nə söhbət? Necə söhbət? Şirin söhbət. Tərəflərinə ayrı-ayrılıqda sual verdikmi? Verdik. Və bunlar nə olur? Bu birinci tərəf olur aslı tərəf, ikinci tərəf olur əsas tərəf. Bunların tərəflərini ayrı-ayrılıqda sual verdik. Aslı və əsas tərəfləri var. Ona görə sərbəst birləşmədir. Amma dilotu yemək ifadəsində nə etmək yemək nə? Dilotu yox. Biz deyəcəyik ki, dilotu yemək nə? Deyirəm ki, dilotu yemək təxmin vəlinin adətidir. Nə vəlinin adətidir? Dilotu yemək. Bu artıq dildə hazır şəkildədir və məcazi mənada işlənir. Sabitdir, dəyişmir. Ona görə mən bunu frazeoloji birləşmə mütləq şəkildə məcazi mənada işlənir. Müəllim, frazeoloji birləşmələrlə bağlı deyilir ki, frazeoloji birləşmələr formasına görə dəyişir. Formasına görə dəyişir. Məsələn, deyirəm ki, vəlinin ağzına su alması dərsdə sakitlik yaradır. Nə edir sakitlik yaradır? Nə? Vəlinin ağzına su alması. Burada su almaqdır əslində. Ağzına su alıb oturmaq sakit mənasında. Amma vəlinin ağzına su alması deyirəmsə, su orada mənsubiyyət şəkilçisi qəbul etdi. Deməli, formasına görə dəyişir o, demək ki, qramatik şəkilçi qəbul edə bilər. Bəli, ona görə deyirik. Aydındır mənim. Sonra frazeoloji birləşmələrlə bağlı dedim ki, omonimi, sinonimi, antonimi olur. Nə deməkdir omonimi, sinonimi, antonimi olur? Daxil,
can vermək ifadəsi var. Can vermək. Mənim can vermək, bir var dünyasını dəyişmək. Dünyasını dəyişmək, məsələn, filan kəs can verir. Dünyasını dəyişmək mənasında. Və yaxud da ki, tənbəllikdən can verir, belə tənbəldir də. Burada mənim iki cürə can vermək. Bir var, təbiət bitkilərə can verir, yaşadır mənasında. Bir də var ki, tənbəllikdən can verir, tənbəldir də yəni, belə deyək də, iş görmək istəmir, tənbəldir, iş üzər deyil. Burada deyiliş və yazılışı eynidir, hər ikisi də məcazi mənadadır. Və omonimlik olur, frazioloji birləşmənin omonimliyi. Və yaxud da ki, məlim, başqa bir nümunə deyək. Baxın, məlim, frazioloji birləşmənin omonimliyi də mütləq şəkildə hər ikisi də frazioloji birləşmə olmalıdır. Məsələn, deyirəm ki, məlim, burnunun ucu göynəmək. Burnunun ucu göynəmək. Bir var, məlim, göynəmək. Burnunun ucu göynəmək, bir var, darıxdığı üçün burnunun ucu göynəmək. Bu, məcazi mənadadır. Bir də var ki, soyuqdur, soyuqdan burnuncu göynür. Bu, həqiqi mənadadır. Bunu mən omonim götürə bilmirəm. Biri həqiqidir, biri məcazidir. Mütləq şəkildə nə olmalıdır? Hər ikisi də məcazi mənada olmalıdır. Məcazi mənada. Aydın. Və yaxud da başqa bir nümunəyə baxaq. Sinonimliyinə aid baxaq. Məsələn, deyirəm ki, dilotu yemək. Çox danışmaq, dil boğaza qoymamaq, dil boğaza qoymamaq, bir də var ki, məlim, dil-dil ötmək. Məlim, burada mən neçə dənə nümunə çəkdim, baxın. Dil otu yemək, çox danışmaq, dil boğaza qoymamaq və dil-dil ötmək. Dil-dil ötmək. Bəli, 1, 2, 3, 4 dənə nümunə çəkdim. Amma, məlim, baxın, bunlar içərisində sinonim olan frazioloji birləşmələr hansılardır? Mütləq şəkildə frazioloji birləşmənin sinonimliyi deyirəmsə, o da məcazi mənada olmalıdır. Frazioloji birləşmə olmalıdır hər iki mənası. Məsələn, dil otu yemək frazioloji birləşmədir, bəli. Dil boğaza qoymamaq frazioloji birləşmədir, bəli. Dil-dil ötmək frazioloji birləşmədir, bəli. Amma çox danışmaq, məlim, frazioloji birləşmə deyil. Sadəcə olaraq onun qarşılığıdır, ifadə etdiyi mənasıdır. Onun mənasını izah etdi. Bu, frazioloji birləşmə olmadığına görə mən bunun sinonimi götürə bilmirəm. Sinonim olur nə? Birinci, üçüncü və dördüncü nümunələr. Aydındır, məlim. Birinci, üçüncü və dördüncü nümunələr. Bunlar oldu sinonim frazioloji birləşmələr. Amma ikinci nümunə sinonim deyil. Niyə? Çünki o frazioloji birləşmə deyil. Yalnız və yalnız onun ifadə etdiyi mənanın, yəni qarşılığını göstərə bilər. Oldu mu, məlim? Bu da belə. Tamam. Bu da belə. Biz deməliyim, əlim. Bir dəqiqə. Aha. Bu mövzumuz bu qədərdir, əlim. Leksika bölməsi bu qədərdir. Tamam. Dilimizdə işlənən sözlər, əlim, ümumilik olub-olmamaq cəhətdən iki yerə bölünür. Yəni, işləklik dairəsi geniş olanlar var. Bir də var ki, işləklik dairəsi məhdud çərçivədə olanlar var. Bu baxımdan, ümumilik olan və ya olmayan söz qrupları. Ümumilik olmayanlar. Ümumilik olanlar hər kəs tərəfindən başa düşülən sözlərdir. Gündəlik həyatımızda hamımızın ortaq istifadə etdiyimiz, belə deyək də, başa düşülən sözlər ifadələrdir. Bu ümumilik olan, yəni hər kəs tərəfindən istənilən. Amma ümumilik olmayanlar bunlara daxildir nələr? Ümumilik olmayanlara. Bunlara daxildir. Deməli, dialektlər. Yəni, şivə. İkinci, terminlər. Üçüncü, deməli, köhnəlmiş sözlər. Dördüncü, yeni sözlər.
Müəllim, biz dialekt və şivəni əvvəllər keçirdik. Sonradan yığışdırdılar. Yəni, belə dedi, dialekt və şivəni çıxartdılar. Şivə nədir? Şivə kiçik anlayışdır. Müəyyən məhəlli xarakterli sözlər dialekt sözlər adlanır. Daha kiçik ərazilərə əhatə eləyir. Məsələn, belə deyək də, ləlgilər, lahıclar, haptar, tutaq ki, deyək. Bunlar İsmaili ərazisində var. Amma onlar şivədir. Onlar birləşib İsmaili dialektinin içərisində yerləşib. Deməli, dialekt daha çox geniş anlayışı əhatə eləyir. Bu belə. Bundan sual gəlmir. Belə deyək də, yəni proqram çərçivəsində yoxdur. Daha sonra müəllim, yeni sözləri də deyim, bu da proqram çərçivəsində yoxdur. Yeni sözlər dilimizə belə daxili tələbat nəticəsində, dilin daxili imkanları nəticəsində ola bilər, alınma sözlər hesabına ola bilər, dünya ölkələri ilə sivilizasiya nəticəsində ola bilər, elmi texniki tərəqqinin inkişafı ilə əlaqədar olaraq dilimizə yeni-yeni sözlər daxil olur. Müəyyən tarixi dövrlərdə fərqli mənada işlənim, hal-hazırda isə öz dilimizə yeni mənalarla. Məsələn, belə deyək ki, mənim yeni sözlər gəlir. Tutaq ki, biz əvvəllər fortiçka deyirdiksə, indi deyirik nəfəslik. Əvvəllər tormuz deyirdi, bəli, əvvəllər tormuz deyirdik, indi deyirik əyləc. Əvvəllər deyirdik ki, məsələn, açki deyirdik, indi deyirik eynək və yaxud da çeşmək. Xaladenik deyirdik, indi deyirik ki, soyuducu. Əvvəllər deyirdik vilka, indi deyirik çəngəl. Bunlar nədir mənim? Yeni sözlərdir. Dildə artıq, belə deyək də, yeni formada daxil olan sözlərdir. Yeni sözlər. Ya dilin özünə daxil imkanları sayəsində olur, ya da ki, başqa dillərdən alınma sözlər hesabına ola bilər. Yeni sözlərdən də, yəni yeni sözlərin digər adı neologizmlərdir, neologizm. O da new, yeni, ingilis dilində yeni deməkdir. Amma logos da elm söz deməkdir. Amma sizə oradan sual gəlmir. Çünki yeni sözlər də yoxdur. Yəni dilimizdə var ha. Sadəcə proqram çərçivəsində bu sözlərdən sual gəlmir. Bunu da çıxdıq. Birincini də çıxdıq. Qaldı bizə vacib olanlar nələrdir? Terminlər, bir də köhnəlmiş sözlər. Terminlər və köhnəlmiş sözlər. Terminlər müxtəlif sənət sahələrində, elmi müxtəlif sahələrinə aid olan sözlərdir məlim. Məsələn, Azərbaycan dilinə aid terminlər var. Fonetika, leksika, morfologiya, sintaksis, tutaqlıq, riyaziyyətə aid tangens, katangens, trigonometriya, olsun ki, məsələn, həndəsi fiqurlardır. Bunlar, məsələn, həyat bilgisinə aid ailə, cəmiyyət, məsələn, bu kimi ifadələrdir. Bunlar siz daha yaxşı bilərsiniz, yəni ixtisasınızla bağlı olaraq. Və yaxud da ki, məsələn, fizika ilə bağlı terminlər ola bilər. Gücdür, ağırlıq qüvvəsidir, itələmə qüvvəsi və s. məsələn, bunlardır. Sonra kimyadan kimya formullarının özləri elə kimyaya aid terminlərdir. İnformatikada, məsələn, Word-dür, Excel-dir. Bu kimi ifadələrdir. Yəni, bunlar nədir? Terminlərdir. Hər elmin, hər fənnin özünə məxsus sözlərdir. Terminlər əsasən... Bəli, məlim. Deyirəm, hər bir fənnin özünə məxsus olan müəyyən terminlər, bəli. Bəli, bəli. Terminlər əsasən üstünlük olaraq, məlim, alınma sözlər olur. Alınma daha doğrusu mənşəli olur. Milli mənşəli yox. Daha çox milli mənşəli olanlarda var. Məsələn, deyirək ki, məlim, metafor sözü var. Metafor. Metafor alınma mənşəli sözdür, amma onun qarşılığı olan köçürmə ifadəsi var. Köçürmə. Köçürmə isə milli mənşəli sözdür mənim. Onun qarşılığı olan, çünki kökü feil olanlar, kökü feil olan bütün sözlər milli mənşəlidir. Olsun ki, litota alınmadır, kiçiltmə milli mənşəlidir. Qoşma sözü ümumiyyətlə milli mənşəlidir, qoşmaq feilindən yaranıb. Yenə deyirəm, dilimizdə milli mənşəli terminlər də var, amma üstünlük olaraq alınma mənşəli terminlərdə çoxluq təşkil edir. Daha sonra terminlər müəllim iki yerə bölünür. Terminlər iki yerə bölünür. Hansılardır? İki yerə bölünür. Hansılardır? Bir var yalnız termin. Bir də var həm termin, həm də ümumşlək. Yəni yalnız termin kimi məsələn sinus, kosinus, tangens, mübtəda, olsun ki zəflik, olsun ki, bağlayıcı. Bunlar olur nə məlim? Yalnız termin kimi. Ancaq mübaliğədir, hiperboladır. Bunlar ancaq termin kimi işlənir. Bir də var məlim, həm termin, həm də ümumilik. Məsələn, xəbər. Xəbər cümlə üzvü kimi işlənsə, cümlə üzvünə deyilən baş sözlərdən biri də xəbərdir. Burada olur termin. Bir də var ki, məlim, kəndə bir xəbər yayıldı ki, sabah, məsələn,
el muğamlarına həsr olmuş bir konsert təşkil ediləcək. Burada artıq xəbər hər kəsin başa düşdüyü ifadə mənasındadır. Ona görə həm ümumilik, həm terminlər siyasına daxildir. Sifət, insanın sifəti deyirəmsə, olur ümumilik söz. Bir də var ki, sifət əsas nitq səsidir. Burada olur termin kimi. İsim. Bəli. Məsələn, isim. Deyirəm ki, ismini söylə. Burada artıq ismini deyirəmsə, adını mənasında ümumilik söz. Bir də var ki, ismin altı halı var. Burada artıq termin. Bu sözlərə daxildir, zərf sözüdür, xəbər sözüdür, məsələn, deyəcək, gücdür, qüvvədir. Bunlar da bu sözlər siyasına, məlim, daxildir. Bir də var, məlim, köhnəlmiş sözlər ifadəsi. Köhnəlmiş sözlərə də, məlim, vaxtı ilə istifadədə öz işləklik dairəsi geniş olub, sonradan bir müddət sonra öz işləklik dairəsini itirib, unudulub getmiş sözlərdir. Unudulub getmiş sözlərdir, köhnəlmiş sözlər. Bunlara biz köhnəlmiş sözləri köhnəlmiş sözlər. Köhnəlmiş sözlər özləri arxaizm və tarixizm olmaqla ikiyə bölünür. Tarixizm, bir də arxaizm. Müəllim, tarixizmlər müəyyən tarixi dönəmlərdə istifadə edilən sözlərdir. Bunlar hansılardır? Məsələn, şahı, abbası, dinar, töylü, dirhəm, xüms, imamalı. Bu kimi sözlərdir. Bu kimi sözlərdir. Bunlar olur tarixizmlər, yəni müəyyən tarixi dönəmlərdə istifadə edilən sözlərdir. Bir də var müəllim, arxaizmlər. Arxaizm nə isə müəllim? Arxaizmlər isə, bu isə dildə qarşılığı fərqli mənada, əvvəllər başqa mənada idi, indi isə onun qarşılığı var. Məsələn, deyirdik ki, bir dənə söz deyək, tutaq ki, arı. Arı sözü təmiz mənasında işlənirdi, arı. Arı sözünün mənası var, təmiz. Deyir, aydan arı sudan durur. Burada artıq təmiz mənasındadır. Və yaxud da, məsələn, başqa bir söz götürüm. Deyək ki, biz ayaq. Ayaq. Ayaq qədəh mənasındadır. Qədəh. Yəni, badənin, şərabın süzüldüyü qədəh mənasında. Və yaxud da ki, məsələn, biz deyəcəyik, uz sözünü ağıl mənasında işlədirdilər. Damı cəhənnəm idi, uçmaq cənnət idi, şülən məclis idi, dərrakə, us ağıl dərrakə idi. Yəni, bunlar nə oldu, məlim? Bunlar isə arxaizmlər, yəni qarşılığı fərqli mənada verilən sözlərdir. Bu baxımdan, məlim, bir də bir şey var ki, bunu da aydınlıq gətirim, leksika bölməsini yekunlaşdırırıq. Bir dənə də bir şey var ki, mənim səsim gəlir, məlim, sizə? Bəli, bəli. Aha, hə. Bir də var ki, mənim, əvvəllər fərqli mənada əvvəl, bir də indi yazıram. Əvvəl fərqli mənada, mənim. İndi isə tamamilə fərqli mənada. İndi. Bir dəqiqə bunu yazmıram. İndi. Məsələn, mənim, dəli sözü, dəli. Əvvəl iqid mənasında idi, mənim. İndi isə ağıldan kəm. Ağıldan kəm mənasında. Dəli. Sonra, məsələn, biz deyirdik ki, əvvəllər arı təmiz mənasında idi əvvəl. İndi isə nə mənada? Həşərat mənasındadır. Böcək mənasında. Kəpənək. Kəpənək. Əvvəllər yapıncı mənasında. İndi isə həşərat mənasında. Uçmaq. Uçmaq. Əvvəllər cənnət mənasındaydı, amma indi isə uçmaq hərəkət, feil kimi işlədir. Ya dağılıb tökülmək, ya da ki, uçmaq quşun uçması mənasında. Bunları bu formada götürürdük. Sonra bir də mənim gümrah sözü var. Gümrah, ayaq sözündə deyə bilər. Gümrah əvvəl yolunu azmış adama deyirdik. Yolunu azmış adama deyirdik. İndi isə gümrah sağlam insana deyirik. Ayaq əvvəllər qədəh mənasındaydı, indi isə ayaq bədən üzvü mənasındadır. Gördünüz müəllim, əvvəllər fərqli, indi isə tamamilə fərqli mənaları ifadə edən sözlərimiz də var ki, bunlar da arxaizmlər qisminə daxildir. Bu da belə müəllim. Bugünkü... Aydın.